Yakar gider, akar gider. Su gelir, yakar gider. Dünya bir penceredir. Her gelen bakar gider, bakar gider. Xoş gördük siz istəkli tamaşaçılar. O, 86 illik ömrünün 70 ilini Azərbaycan rəssamlıq sənətinin inkişafına həsr etdi. Milli dəzgah rəssamlığının yaranmasında, bədii məktəb kimi formalaşmasında əvəzsiz rol oynadı. Xalq rəssamı, dövlət mükafatı laureatı, professor Böyüyağa Mirzəzadə. Onun mənalı həyat yolu, rəssamlıq sənətinə sədaqəti cavan rəssamlarımız üçün ibrətli nümunədir. Üçün böyük şərəfdir ki, mənim ən yaxın dostumu, əzizim, qardaşım Böyüyağa haqqında danışmağa mənə imkan verilmişdi. Çünki Böyüyağa ilə bizim dostluğumuzun 70 ildən çox tarixi var. Böyüyağa Mirzəzadənin deməli, istər portret janrında, istər mənzərələrində, istər mövzulu əsərlərində monumentallıq böyükdür. Böyüyağa əva, rəngkar, rəssam olmağı ilə bərabər çox gözəl müəllimdir. Böyüyağanın əlinin altında işləyən rəssamlar hamısı bizim kollektivin görkəmli rəssamları oldu. Kamil Nəcəfzadə, Əlibəy Rzaquliyev, Mir Cavad, nə bilim, ağaların özü orada işləyirdi. Çünki Böyüyağada çox bir həssas davranma var idi. O hiss eləyəndə ki, o rəssamlığa qabiliyyəti olan bir tələbədir, o ona çox fikir verirdi. Azərbaycan təsviri sənətinin görkəmli nümayəndəsi, rəssamlıq məktəbinin, Azərbaycan rəssamlıq məktəbinin korifeyi sayılan Böyüyağa Mirzəzadə haqqında danışmaq mənim üçün böyük bir şərəfdir. Çünki mən Böyüyağa müəllimin bir çox rəssamlar kimi, 60-cı, 70-ci ilin rəssamlar kimi mən də onun tələbəsi olmuşam. Böyüyağa çox uşaqlı, sadə ailədə böyüyüb. Valideynlərini erkən itirib. Həm yaşıtları olan məhəllə dostlarının incəsənətə meyli onun marağına səbəb olur. O vaxtlar sənət haqqında lazım ədəbiyyatın azlığı Böyüyağanın bu istəyinə səs çəksə də, yeniyetmə gənc təbiətinə xas inadkarlıqla maniyələrə təslim olmuş. O xasiyyəti, obrazı o qədər canlıydı ki, o qədər ünsiyyətdir ki, onu yaddan çıxarmaq mümkün deyil. 35-ci ildə mən birinci də Böyüyağaya rast gəldim. O vaxt deməyə, biz rəssamlıq məktəbində imtihan verməyə gedmişdik, qabul imtihanlarında. İlk təsir mənə çox yaxşı olmadı. Çünki biraz belə də bu səviyyət uşaqları vardı, qədər uşaq olardı, hələnci gəlmişdi. Çünki onun olduğu mühit çox rəssamlıqdan uzaq bir mühitdir. Hətta mən deyə bilərim ki, onun rəssamlığa gəlməyə bir qədər təsadüf oldu. Deyə görə, çünki
Bir yetkiliyi kurtarandan sonra bilmirdi ki hara geçsin. Atası bilmirdi ki hara göndersin, hansı sənətin sahibi olsun. O vaxt bunların bir qonşusu vardı, cavan oğlan Muxtar. O, demir ressamlı məktəbində oxuyurdu. O, məsələyət gördü ki, bir ressamlı zadı vardı. O vaxt da heç bir zad, şəkil zad çəkmirəməmişdi. Bu, başlayır məşğul olmağa Muxtarına. Sonra məlum oldu ki, bunda o da ressamlığı həvəs, o da ehtiras var ki, o da ömrünün ağrına davam elədi. Onun daxilində ressamlıq qabiliyyəti vardı. Böyük ağa Mirzadəni belə tanıyıram, bizim qonşumuzdur. Mənim yaşım da o vaxtı az idi, hələ heç rəssamlıq məktəbinə də daxil olmamışdım Əzimzadiyə. Biz üçüncü mərtəbədə yaşayırdıq, Böyük Mirzadə ikinci mərtəbəyə köçmüşdü. İmumiyyətlə, rəssamların emalxanaları yox idi. Bir çoxsunun emalxanaları yox idi. O cümlədən Böyük da elə orada evdə işləyirdi. Böyük ağanın istedadı rəngkarlıqdır, rəngkar yox. O çox hissiyatı, rəng hissiyatı, çox gözəl hissiyatı var idi. Və burada ona böyük ehtiyac var idi. Çünki bizdə jivapisit deyəndə bu mənada, rəngkar deyəndə burada yox idi. Muzeylar açılırdı. Burada Nizami Muzeyini təzə açmışdılar. Sonra Tarix Muzeyi artıq əsər yığmalı idi. Rüstəm Mustafayev adına muzeydə zakazlara böyük ehtiyac var idi. Gecə gündüz demək böyük ağa sifarişlər, portret sifarişləri, kompozisiyalar sifariş olunurdu, tarixi mövzular və işləyirdi. Mən də ki bunun hamısını görürdüm, mənim gözümün qabağında idi. Böyük ağa Mirzəzadənin bir sənətkar kimi formalaşması İlk növbədə onun rəssamlıq məktəbində təhsil aldığı illərə təsadüf edir. Həmin məktəbdə təhsil aldığı zaman, demək olar ki, sonuncu kursda teatr rəssamlığı fakültəsi açılır. Və Böyük ağa Mirzəzadə o fakültədə yenidən təhsil almağa başlayır. Və onun diplom işi də elə Cəfər Cəbbalının 1905-ci il əsəri olmuşdur. O illərdə texnikumda dərs deyən, tələbələrin sevimlisi olan xalq rəssamı Əzim Əzimzadə sənəti, istedadı ilə gənclərə nümunə idi. Böyük ağanın ikinci sənət müəllimi, Peterburqda və Romada təhsil alan, yüksək mədəniyyətə, incə zövqə malik tanınmış rəssam Piralov olub. Böyük ağanın fitri istedadı tez bir zamanda bu iki böyük sənət müəllimini heyrətdə qoyur. Dağ zirvəsilərinə, zirvəlisinə müqayisələsi, hər rəssamın mənimə öz zirvəsi vardı. Amma mənim hələ gəldik ki, şəxsin mənim şəhəri ki, üç nəfər rəssam vardı ki, bizim rəssamlıq tarixindəki. Bunlar dağ zirvə ən yüksək nöqtəsini tuturlar, ən yüksək yerini tuturlar. Babisi Mikail Abdullayevdir, çox böyük rəssamdır, heç kəsli müqayisə eləmək olmaz. İkincisi bu böyük ağa idi. Bir də ki, Tarih Salahov. Bak, bu üç rəssam bizim fəxrimizdir. Bu üç rəssamı hələ bir mənəvi hüquq verilib ki, bunlar Azərbaycan sənətinin bütün dünya ən böyük sərgi salonlarını, qalleriyada təmsil edilməyə ixtiyarları vardır. Biz bunlarla fəxr edib bilərik. Mənim də yoldaşlarım çox yaxşı. Onlardan biri Mikail Abdullah. Mən onunla Mikail Abdullayev ilə mən 7 illikdən bir yerdə oxuyurduq 7-ci sinif. Demək, 1-ci sinifdən yox, 5-ci sinifdən gəldik, məktəbimizi dəyişdirirlər, hamımız yığıldıq. Orada Mikail Abdullayev ilə mən bir sinifdə oxuyurduq. Rəssamlı məktəbinə də bir gündə gəlmişik, qurtarmışıq da bir yerdə. Bir yerdə də bir neçə əsərlər çəkmişik. 1938-ci il. Böyük ağa bir qrup tələbə dostları ilə Moskvaya gedir.
Moskvanın qaynar həyatı, zəngin muzeylər, sərgi salonları, Rus və dünya klassiklərinin sənət inciləri ilə tanışlıq onun dünya görüşünə, həyata baxışına yeni, müsbət cizgilər əlavə edir. Böyükada peşəkarlığını artırmaq həvəsi, Moskvada Surikov adına rəssamlıq məktəbində təhsil almaq arzusu baş qaldırır. Mənim bunu Moskvada, Moskva rəssamları danışıblar. Böyükada Rus dilini bilmirmiş tamam. Mən Azərbaycan dilində oxuyub, yuxarı məhəllənin uşağı idi, hərdən bilsin. Demək, ona görə bunu heç qəbul eləmək istəmirmişlər orada. Çünki imtihan verə bilməzdi Rus dilindən. Qrabar məşhur Rus rəssamı, demək, rektor olub da orada, Surikov institutində. Onun o rəssamlığını görəndən sonra o rəngi hissiyatını yaxı Ruslar ümumiyyətlə bir qədər seri rənglərlə belə solğun rənglərlə işləyirlər. Çünki təbiətin özü elədir də. Rusiyada şən o rənglər ki, Bakıda var, Qafqazda var, onlar yoxdur. Böyük ağan o rəngkar olmağını ki, orada görəndən sonra o deyib ki, hey, Rus dilini bildi, bilmədi, onu qəbul edəcək. Belə qəbul eləmişdilər onu. İmpersonizm nə deməkdir? Əsas orada rəng sənətkarlığıdır. Rəngin öz şalarları, onun yaraşığı. Onu başarmaq lazımdır, onunca əvzərə işləmək lazımdır. Böyükad o barədə, onda belə bir yaradıcılıq vardı ki, bu rəngi xüsusi bir, necə deyilir, ahəng verə bilirdi. Xüsusi bir məlahət verə bilirdi. Çünki rəng belədir ki, onu üç cürə getirmək olar. Ləzzətli də getirmək olardı, ləzzətsiz. Amma böyük hamı bu rəngləri, rəngkarlığı o qədər ləzzətlidir, o qədər tutur. Hələ bilir ki, nə deyim, hələ ki, şokolad yersən, hazır şokolad şey yersən. Hər cür rəssam vardır, misal üçün Muğamatdır. İndi bizdə yaxşı oxuyanlar vardır, də cavanları, yaxşı oxuyurlar, düz oxuyurlar. Amma görürsən, içindən birisi çıxır ki, onun xüsusən məlahətlidir. Bu, böyüyağa da hələ idi. Allahın boz rəngi var, boz rəngidir. Qarın ağa qatırsan bir-birinə olur boz. Amma o boz rəngi o qədər ləzzətli getirirdi ki, onun o sirriydi. Necə getirdim ki, burası baxanda adam vardı. Dedim, ayaqsını gör necə getirir. O boz rəngi, boz dördü rəngi bir şeydi. Onun üçün böyüyağı doğrudan böyüydü. Birinci ildə Böyük Vətən müharibəsinin başlanması onun Moskvadakı təhsilini yarımçıq qoyur. Bakıya dönən gənc rəssam Böyükağa Mirzəzadə müstəqil yaradıcılıq fəaliyyətinə başlayır. Müharibə mövzusunda plakatlar işləyir, tablolar, portretlər çəkir. Onun həmin illərdə böyük həvəslə işlədiyi Qızıl Əskərlər Kolxozçuların Qonağıdır tablosu 1943-cü ildə müharibənin qızğın çağında Moskvada açılmış Azərbaycan rəssamlarının sərgisində uğurla nümayiş etdirilir. Bu əsər milli koloriti, təsvir olunan personajların nikbin əhval ruhiyyəsi ilə xoş ovqat yaradır, qələbəyə inamı gücləndirir. Ağrılı, acılı illərdə o ön cəbhəyə düşməsə də, arxa cəbhədə, yəni təbliğat yönümlü rəsimlər çəkir, təşviqat pəncərəsi üçün bir sıra silsilə rəsimlər çəkir, bir sıra gözəl portretlər yaradır. Onlardan biri də mən deyərdim ki, bu gündə öz yüksək bədii dəyəri ilə fərqlənən İdris Süleymanovun portretidir ki, o 1942-ci ildə fırçaya alınmışdır. Yəni 21 yaşlı gənc olduqca, mən deyərdim ki, peşəkarlıq baxımından çox ustalıqla fırçaya alınmış və monumental təsir bağışlayan gözəl bir portret yaratmışdır. Və o illərdə, yəni müharibə illərində, o müharibə mövzusunda bir sıra, dediyim kimi, dəyərli sənət nümunələri yaratmışdır. Və mənim atamdan da çox dostluq eləyirdi. Bir gün atama dedi ki, Əmir müəllim, mən Altay Einsteinə baxıram,
Daha mən artıq ucu böyük sulu rənglərlə, akvarellərlə naturmortlar işləyirdim filan. Onu gerek məktəbə qoyaq, demək, Əzimzadəyi. Atam dedi ki, yaşa, əli, heç 14 yaşı tamam olmayıb, böyük, qoy, sonra orada ancaq 14-dən götürürdü, 14 yaşından. Dedi, yox, əmir, mən bilirəm nə deyirəm sənə, istedad var onda. Mən özüm aparacağım. Və həqiqətən də saldı mənim qabağına, apardı. Demək, Əliağa Mamedov onda direktordu. Əliağa ilə danışdı filan. Demək, məni imtihana buraxdılar. İmtihan verəndə də mən demək, kimlərlə imtihan verirdim? Tarih Salahov, Toğrul Nərmanbəyov, Elmira Şahdaxtinskaya və mən dördümüz bir yerdə imtihan verirdik. İmtihanı da Böyük qəbul eləyirdi. Bu akvarelin də bir xüsusiyyəti var. Onu çox qurutmaq olmaz. Onda o itirir öz o şəffaflığın. Tahir də ki, bunu işlədi, işlədi. Gözəl bir şey oldu. Amma hələ vaxt vardı və yavaş-yavaş qaraldı işi tamam. İş tamam. Özü də belə çox dirxor bir vəziyyətdə oturmuşdu. Belə böyük gəldik. Nə qeyirmsən sən? Bu nədir? Nə qeyirmsən? Qaraldımsən? Tahir də dinmir elə belə oturmuşdu. Cavan oğlandı. Çox saçını belə vurulmuş. Götürdü Tahir'in o kağazını. Peçatlı kağazını apardı. 5 dəqiqədən sonra gətirdi. Təzə bir kağız peçatı ilə. İşte hələ vaxt var. Həqiqətən bir yarım saat hələ vaxtımız var. Bu yarım saatda tək yarım saatda yox, 15 dəqiqə Tahir onu təzədən elə elədi ki, ham yığışıb ona baxırdı. Deyirəm ki, görüm bir nəfər, talih nəfər gətirdi ki, Tahir getdi, oxudu, gəldi, bir rəssam kimi və bizdə ittifaqda sədr işlədi bir müddət. Bir iki il sədrimiz oldu. Bir gün gəlmişəm ittifaqa da, mən də artıq qutarmışdım, mən Kiyevdə oxumuşam, gəlmişəm. Gördüm, böyüyağa diyanıb o bizim katibənin yanında içəri girmiş. Dedim, böyüyağa, niyə durmuşam burada? Dedi, Tahir oradadır, girmirəm. İncimişdi Tahirdən, bilmirəm nə məsələ idi. Dedim, ha, böyüyağa, mən açıqdıq da onun ilə çünki. Dedim, abi böyük ağa, sən özün təqsirkarsan da. Sən o kağızı ona getirib verməsəydin, bəlkə heç Tahir rəssam olmayacaqdı. Gülüb gedib özündən getdi yerdəcə. Bu, bilirsiniz, əslində bu Naruşen eləmişdir. Amma ki, ona görə eləmişdi ki, bu uşaq görmüşdü ki, Tahir ağlı başlı rəssam olacaq. Bu, böyük şeydir. Bu böyüyağanın bir xüsusiyyətini çox gözəl açır. Böyüyağa çox ürəyi açıq, təmiz ürəkli bir adamdır, rəssamdır. Rəssam başqa cür də ola bilməz, bilirsiniz. O kinli, kibarlı adam rəssam ola bilməz, inanın mənə. Və eyni zamanda gözəl müəllimdir, çox gözəl müəllimdir. Bax, mən dedim burada Nadir Qasımov, Əlibəy Zakuliyev, Kamil Nəcəfzadə, Cavad onun kursunu qurtarmışdı, Qorxmaz Efendiyev onun kursunu qurtarmışdı. Hamısı sonra Moskvada da təhsilini davam edib, gözəl rəssamlar kimi vətənə qayıtmışdılar. Bu, Böyüyağanın o sayəsində olmuşdu. Sonralar da bizim nəslimiz, tamam cavan nəsil. Biz də Böyüyağıya, bax Böyüyağa mənə dərs deməyib. Amma mən onu özümə ən birinci müəllim sayıram. Bu adam özünə, öz sənətinə o qədər hörmət edərdi ki, hətta belə necə deyərlər, şəxsi münasibəti o qədər yaxşı olmayan insanlar haqqında. Amma bir rəssam kimi həmişə gözəl danışardı. Bunun xəsiyyəti tünddir, ağırdır, amma çox gözəl rəssamdır, bunun belə işləri var, filan işlərinə baxanda adam həzz alır. Yəni ki, bu sənətə qiymət verən bir adam idi. O sinifə girəndə, emalatxana sinifində,
girəndə gördü ki, bu fırçalar quru vəziyyətdə qalıb bankanın içərisində quruyub. Palitralar çox belə təmiz deyil, yəni ki, silinməyib, qaşınmayıb, rənglər quruyub palitrada. O hirsləndi, çıxdı sinifdən, gəldi, kafedədə oturdu. Sonra bir neçə müddətdən sonra qayıtdı sinifə. Tələbələrə dedi ki, bu quru fırçalar kimindir? Yığın bunları yerdən. Hamısını bir-bir yığdırdı yerdən. Dedi, bükün kağıza verin mənə. Hamı da mətəl qaldı bu, böyüğa məlum, bu qurumuş fırçaları nəyinə lazımdır? Yəni ki, bunlar artıq quruyublar. Götürdü, bükdü kağıza, apardı. Bir neçə müddətdən sonra gəldi həmin o bağlanmış o kağızla üstünü belə çox səliqə ilə bağlayıb kağıza, çıxartdı fırçaları, açdı. Tərtəmiz fırçalar, onun taxtası da təmizdir. Deməli, fırçalar da tamam belə işləyə vəziyyətdədir. Üstünə kağız da büküb, dedi, indi götürün, bu sizin çörək ağacınızdır. Siz necə rəftar edirsiniz öz işlədiyiniz fırça ilə? Utandırdı tələbələri. Yəni, deyil, əmməşə öz iş yerinizi təmiz saxlayın. Doğrudan da özü çox səliqə, səhmanlı bir insan idi. Əmməşə qiymi də onun, məsələn, öz hərəkəti də əmməşə belə təmizlik sevən adam idi. O təmizlik hətta onun işlərində də görünürdü. O bir dənə işində o çirklən görünmərdi. İstedadlı rəssam yaşadığı dövrün, şahidi olduğu ictimai hadisələrin ən aktual mövzularına müraciət edirdi. Zəhmətlə böyüyüb pərtmiş insanların, əmək adamlarının surəti, mənəvi əzmi, gözəl əxlaqı keyfiyyətləri Böyüyağa Mirzəzadəni bir rəssam kimi ruhlandırır, ona ilham verirdi. Dənizdə, ucu bucağı görünməyən istakadalar üzərində salınmış əfsanəvi şəhər, neft daşlarının coşqun, qaynar həyatı, orada çalışan neftçilərin, qazma ustalarının fədakarlığı, şöhrətli pambıq ustalarının zəfərləri rəssam Böyüyağa Mirzəzadənin fırçasının qüdrəti ilə kətan üzərində əbədi ünvanını tapdı. Məhz 50-ci illərdə yaratdığı əsərlər sırasında mən xüsusilə neft mövzusunu qeyd edərdim. Yəni, bu əsərlər zaman keçsə də öz aktuallığını qoruyub saxlayır. İstər rəng baxımından, istər kompozisiya baxımından, bədii ifadə tərzi maraqlıdır bu əsərlərdə. Yəni, forma biçimlə bərabər ifadə tərzi maraqlıdır. Xüsusilə, şəxsən mənim özümün çox xoşladığım 7 Gəmi Adası rəsimləri var ki, bu əsərlər müxtəlif sərgilərdə, muzeyimizin ekspozisiyasında daim nümayiş olunur və tamaşaçılar bu əsəri olduqca böyük maraq göstəriblər. O, hər şeyi naturadan eləyirdi. Yəni ki, o özündən uydurma, ya fotodan, ya söhbətdən eləmirdi. O gedib o yeri görməsəydi, onu işləməzdi. O naturadan etüdlərə, etüdniki rəngləri yığıb gedirdi, hətta neft daşlarına, həm də dəniz sahillərində orada naturadan işləyirdi. Ona görə onun bütün əsərləri canlıdır. Onun ən, deyim sizə, görkəmli, gözəl əsərləri Xəzərə aiddir. O 7 Gəmi Adası, Xəzərdə axşam, nə bilim, sakit Xəzər. Bax, bunlar hamısı, mən söz deyim ki, Moskvadan Moskvaya bu sərgilərdə iştirak eləyəndə bu əsərlər. O dəqiqə ona zəxaz eləyirdilər, çünki Moskvada belə əsər yox idi. Paftor təkrarını Moskva zəxaz eləyib alırdı bunlar. Böyüyağa Mirzəzadə məşhur əsərlərindən biri Pambıq yığımı tablosu 1951-ci ildə Moskvada nümayiş etdirilərək sənət bilicilərinin yüksək qiymətini alıb. Qızmar günəş altında var qüvvəsini məhsul yığımına sərf edən bu qoçaq qadınların simasında ruh yüksəkliyi, əməyə məhəbbət duyulur. 60-70-ci illər Azərbaycan incəsənətində, mədəniyyətində yüksəliş dövrü
hesab olunur. Və o illərdə də Böyükağa Mirzəzadə olduqca fəal, olduqca böyük şövq və həvəslə işləyirdi. Ümumittifaq sərgisində nümayiş etdirdiyi əsərinə görə o zaman Sergey Vasilyeviç Gerasimov onun haqqında olduqca yüksək fikirlər söyləyirdi. Hətta Füzuli obrazına görə o, düz doğrudur, ikinci mükafat almışdı. Lakin bunun özü də sənətkarın yüksək peşəkarlığından mənə elə gəlir ki, soraq verir. Bir cəmiyyatıma gəliş Böyükağanın ad günündə. Mənim həyat yoldaşı Elmir olsun, çox zarafatçı idi var ki, çox şeylər fikirləşirdi. Bunlar fikirləşirlər zəndən bir yerdə. Ömər Eldar yerdi ki, Böyükağanın bir dənə müqavvasını düzəlsinlər. Müqavva özü buydu. Özü o kəvliyə kişilər vardır, köhnə vaxtları, o obrazda, gecə paltarında, belə, özü ki, uzun tuman, orada aşağıda iplə bağlanıb, əlində də bir dənə avtova. Bunu apardıq da, Böyükağa gedir. Bir yandan Ömər tutdu, bir yandan mən tutdu. Gəldi, zəngi bastı, həyat yoldaşı. Açdı qafını, az qaldı ürəyə geçsin. Özü bir dənə baş düzəlmişdim onun üçün, toşuna. Böyükağa. Amma bir balaca şərf formasında, zaten papiyamaşıdan düzəlmişdi zaten başını Ömər. Elmira da onu rəynəmişdi, svetini. Özü çəkoyda, bərəlmiş gözlərinə baxırdı da. Doğrudan o da gülməlidir ki, burası da. Böyükağın özünə xoş gəldi. Mənzərələri. Ötən əsrin 50-ci illərindən üzübəri doğma şəhərimizin həyatında nəzərə çarpan sosial inkişaf mərhələlərini rəssam əsl vurğunluq hissi ilə təsvir edir. Əsərlərini seyr edən yaşlı nəslin nümayəndələri nostalji hisslər keçirir, xəyalən bir daha yaşanmış o illərə qayıdır. Bir gün gördük ki, böyük bir burzavoy maşın durub qapıda, həyat qapısında. Demək, maşında başdan ayağa çərçiviyə çəkilmiş hazır holstlardır, kətanlardır. Bir maşın, qruzavoy maşın. Böyükağa xalıq gedirdilər, demək, gök gölə. Pasti bir ay yarım orada etüd, peyzajlar işləyib, həmin maşın gələndə dolu işlər diyor. Bu adam, məsələn, onu heç zakazla eləmirdi. Heç zakazla eləmirdi, zakazla işləri çox idi. Belə bir rəssam kimi, gözəl yerlərdir orada. Bir kənd var, Hacı kənd. Hacı kənddə gözəl yerlər var. Orada qalıb onu işləyirdilər. Və getirəndən sonra burada sərgi təşkil edildi. Hamının ağzı açılıq almışdı. O qədər gözəl işlərdir. Rəssam tez-tez avtomobilinin sükanı arxasına keçər, Azərbaycanın müxtəlif bölgələrinə səfərlər edərdi. O duyğularına, düşüncələrinə hakim kəsilən, insanı ruhən durulaşdıran, saflaşdıran, ilhamına qol qanat verən doğma vətən təbiətini, sadə, zəhmətkeş insanları naturadan çəkməkdən zövq alardı. Azərbaycanın cənub bölgəsinin təbiətinə məftunluğunu ifadə edən bizim Lənkəranda, Lənkəran məhəlləsi, kənd qızları, çay yığan qız, gün orta çağı, ağ bir çək rəsimləri kolorit zənginliyi ilə göz oxşayır. Portret rəssamlığın mürəkkəb janrıdır. Qəhrəmanın daxili aləminə nüfuz etmək, konkretliklə tipikliyin vəhdətinə nail olmaq hər bir rəssama müəssər olmur. Bu mənada Böyükağa Mirzəzadə
bitkin portretləri ilə fərqlənən, sənətsevərlərin yüksək qiymətini alan sənətkarlardandır. Böyük ağanın dostları kimlərdir, mən sizə deyim. Dirijor Niyazi, Kara Karayev, Paslayanla bir yerdə olardılar, müsiddə olardılar. Bu adam incəsənətlə, musiqi ilə belə yaşayırdı. Əsərlər yaratmaqla yaşayırdı. Rejissor Şəmsi Bədəlbəyli, xalçaçı rəssam Lətif Kərimov, müğənni Zeynəb Xanlarova, yazıcı Şıxəli Qurbanov, bəstəkar Xəyyam Mirzəzadə. Böyük ağa Mirzəzadə əsərlərinin daha mənalı, məzmunlu alınması üçün portretlərə süjet əlavələri edir. Xanəndə Sara Qədimovanı səhnədə çıxış edərkən, bəstəkar Sultan Hacıbəyevi iş prosesində, rəqqasə Roza Cəlilovanı milli rəqs paltarında, rəssam İsmail Axundovu Malbert qarşısında görürük. Maestro Niyazının portreti çox həsədlə gedib o portretə baxardıq ki, o portreti necə işləyib. Həmin o cizgilərdə nə qədər belə səmimilik, istilik, yəni ki, onun dahiyana, yəni onun əlində o pulputr, kompozitor taxtasını əlində tutması nə qədər incə rənglərlə işlənilir. Mənim yadımdadır ki, mən Niyazını portretini çəkdirdim, Niyazi ilə danışmışdım. O, mən biləm ki, mən hələ bir belə portret çəkmişəm, o qədər əziyyət çəkməmişdim, nə qədər o Niyazının portretini çəkməyə. Çünki Niyazının xasiyyəti başqa cür idi. Niyazi bir yerdə dayanmırdı. Niyazi gərək var belə idi, düşəndə idi. Gərək düşəyə qarışsın da. Yallar yaxarla onun öncə orada Şəhəcər xan. Ay Niyazi işgə, bir dənə, biraz da dayan, bir dənə də belə nabraska cismı qara eləsin. Hani? Ay Həcər, biz ona xoreyi yaxşı tez düzəld, acından öldük, bayağı da acdı. Deyirəm, bana bak da öyrəm, sən hələ bir dəm bizə deyən, mən sana iş deyim gəlir də. Çünki gərək bu faraq giysin, zədələsin. O üçün bir zulümle mən doğrudan o portret indi də muzeydədir. O yaxşı mənim portretlərdən, çəkdiyim portretlərdən yaxşılarından biri odur. Xarici səfər etmək rəssam üçün maraqlıdır. Yad ölkə, özgə xalq, yeni həyat tərzi, fərqli adət-ənənələr, təzə insan surətləri, saysız-hesabsız xarakterlər. Çexoslovakiya, İtaliya, Fransaya belə səfərləri rəssamın müşahidə qabiliyyətini 1-5 qat artırırdı. O, diqqətini çəkən maraqlı epizodu, maraqlı insan surətlərini xırda ştrixlərlə dərhal cib dəftərçəsinə köçürür və bu qeydlərdən böyük tablolar, sənət əsərləri yaranırdı. Böyük ağa Mirzəzadənin 1959-cu ildə Çexoslovakiya yaradıcılıq ezamiyyəti onun həyatında yadda qalan hadisə oldu. Səfərdən aldığı zəngin təəssüratını rəssam mənzərə, etüd, portret, tematik tablo janrlarında işlədiyi tablolara köçürür. Karlov körpüsü, Praqanın küçəsi, Praqa gecələri, Vaplava küçəsi, Praqanın görünüşü, Müqəddəs Vita kilsəsi və başqa əsərlər rəssamın 1960-cı ildə Bakıda açılmış fərdi sərgisində böyük uğurla nümayiş etdirildi. Çexoslovakiya silsiləsi çox maraqlı silsilə idi. Onun Karlovu var da işləmişdi, Mastı, Çexoslovakiya Mastı, körpülər. Çox gözəl əsərdi. Onun rəssamlığa vurğunluğu yalnız boyakarlıq çərçivəsində qalmır. Böyük ağa Mirzəzadə öz yaradıcılıq qüvvəsini səhnə sənətində də sınayır. Həm tamaşalara tərtibat verir, həm də geyim eskizlərini hazırlayırdı. Böyük ağa Mirzəzadənin sonralar musiqili komediya teatrında baş rəssam işlədiyi zamanlar çox sevilən tamaşalara, Kalmanın Bayadıra, Zakir Bağırovun Qaynana, Süleyman Ələsgərovun Milyonçunun Dilənçi oğlu komediyalarını verdiyi səhnə tərtibatı, geyim eskizləri, onun profesional teatr rəssamı kimi geniş yaradıcılıq imkanlarını üzə çıxartdı. Şəmsi ilə görüşdük, o Niyazigildə.
Gel sana bir tane ben anladım deyir. Aparım tiyatra. Deyim mi akşam için ben işi ofisinden meşgul olan adamım biraz. Deyim ki bana kömek gele. Razılığı verdim, geldim tiyatra. Birinci pastanoka Ukaynana yapalım dedim. Ukaynana çok böyle yakışı da çıktı, gösterdik. Tamaşaçılarımızın rağbetini kazanmış Gaynana piyesi, indi de onlara musikili kamide kimi təqdim olunmuşdur. Bestekar Zakir Bağırov, rəssam Böyüyağa Mirzəzadə, librettonun müəllifi Məcid Şamxalov, rejissor Niyaz Şərifzadə səmərəli yaradıcılıq mübadiləsi keçirirlər. Gaynana rolunu tamaşaçıların sevimlisi Nəsibə Zeynalova ifa edir. Aləmə yerləkin, mən bağlamışam. Anacan, mən o gəlinlərlə bəhs etmək istəmirəm. İstəməsəm mən bana. Sən nə kəndi bırax, böyük nəsildənsən. Əsil gəlinin qohum əqrabasız olması cənnət xalanı açmır. Şükür olsun Allah'a, arzuma çatdımda ha. Qurbanım beni qarşana, tez onu çatdırın mənə. Əslinə qurbanım, nəslinə qurbanım. Sonra rəhmətli İşğəli Qurbanovun bir əsəri, milyonçunun dilənçi oğlu. Məlik qəbul olundu teatra, ki qoyaq bu teatrda bu sən əsəri. Onun dekorasiyasını da verdilər mənə, ki mən götürdüm. İşğəli rəhmətli idi ki, böyüğüm əlim eləsin onu. No, onun üstündə düzdür, mən çox zəhmət çəkdim, çox. Onun rejissoru da Əleydərdi, sonra musiqisi Süleyman Ələsgərovun, rejissor Əleydər Ələkbərovdi, mən də xudu rəssam. No, mən deyim sizə ki, mən heç özüm də inanmazdım ki, mən belə yaxşı dekorasiya eləyə bilərəm. O dekorasiya, onun da prosmotor mənim yadımdadır, çünki o prosmotorda Azərbaycanın bütün inteligensiyası orada idi. Kaçtı! Kaçtı! Yaramazlar! Kendini kaçırttın! Heyvanlar! Savaş için ikinizler! Dayanın! Elinin kıtığı gelir! Elinin de kıtığı gelir! Hani öyle? Korkaklar! Adam elinden korkar! Çekil! Kıtığı gelir! Ged onu bir tane kıtıkla! Gel! Vururdu Cenab-ı Reis! Thank you.
Ağa'nın bir oğlu vardı, bir kızıydı da. Oğlu Mirzeydi adı. O tez rahmete gitti, o da rəssam idi. Yaxşı işleri var idi. Ofel Emirzadə isə çox gözəl sənətşünasdır. Bizim ittifaqda demək işləyir. Bütün rəssamlara köməklik eləyir. Bacardığı qədər köməklik eləyir. Mənim atam çox qayğıkeş, mehriban bir insan idi. Onun emalatxanasında tez-tez tanınmış rəssamlar yığışardı. Biz rəssamlar haqqında danışardıq, sənət haqqında danışardıq. Onun gözəl əsərləri mənim həyatımda böyük bir rol oynadı. Mən də bu işlə məşğul oldum. Biz atamın emalatxanasına gələrdik, onun əsərləri ilə biz valih olmuşduq. Həmişə bizim çox xoşumuza gəlirdi onun əsərləri. Mən bir sənətşünas kimi deyə bilərəm ki, onun sənətkarlığı Azərbaycan rəssamlığın qızıl fonduna daxildir. Atamın bütün sərgilərdə, fərdi sərgilərdə mən iştirak eləmişəm. Hətta Moskvada sərgi açılanda biz getmişdik. Və mən orada görmüşdüm mənim atamın sənətkarlığı necə təsir eləyir insanlara. Mən görmüşdüm ki, bir nəfər rəssam gəlib onun əsərini öpmüşdü. Onun mənzərəsini öpmüşdü. Bu, mənə çox böyük təsir bağışlamışdı. Fəxr edirəm ki, mən belə bir sənətkarın qızıyam. Babam haqqında xatirələrim çoxdur. O çox mehriban, çox qayğıkeş, çox istiqanlı bir adam idi. O həm də mənim sənət müəllimim olub. İncəsənət İnstitutunda mənə rəngkarlıqdan dərs deyib. Mən də hazırda rəssamam. Sərgilərdə iştirak eləyirəm. Mənim qızım Ziniyyət rəssamlıq məktəbində oxuyur və babasının yolunu davam edir. Yay vaxtları idi, bağdaydıq. Babam mənə dedi ki, otur sən portretini çəkim. Bu portret də belə yarandı. Əsərlərindəki kompozisiya dəqiqliyi, mövzu dolğunluğu, Nikbin əhval-i ruhiyyə onu başqa rəssamlardan fərqləndirən xüsusiyyətlərdir. Milli rəssamlıq ənənələrimizi zənginliyi ilə əks etdirən Böyük Mirzəzadə Azərbaycan rəssamlıq məktəbinə ölkəmizin hüdudlarından kənarda da şöhrət qazandırdı. Günün nəbzini tutduğundan, yaşadığı dövrün ruhunu palitrasında ilhamla tərənnüm etdiyindəndir ki, onun bu yaradıcılıq məhsulları dünyanın onlarla sərgi salonunda Ərəb ölkələrində, keçmiş Çexoslovakiya, Macaristan, Fransa, Almaniya, İtaliya, Belçikada çox böyük uğurla nümayiş etdirilib. Təsadüfi deyil ki, Böyük Mirzəzadənin Çətir Altında adlı natürmortu bu janrda yaradılan ən gözəl sənət əsərlərindən biri kimi Moskvadakı Tretyakov Qalereyasının bədii fondunda saxlanılır. Mən düşünürəm ki, onun əsərləri ki, var deyə. Onlar apardığına Asiyanın Louvre'da, impresionistlərin önündə baxılacaq. Bu baxılacaq burası. Bu sənət əsəridir. Çünki orada, orada qəlb var ki, orada hissiyat vardı ki, orada doğruluq vardı ki, vəbsə deyirəm, heç kəsə laqət qoya bilmirdi. O böyük idi, ondan bir dənə idi. Sənətdə mən çox işləmişəm, çox əziyyət çəkmişəm. Mənə belə gəlir ki, heç nə yapmışam, az eləmişəm. O, 86 illik ömrünün 70 ilini Azərbaycan rəssamlıq sənətinin inkişafına həsr etdi. Milli dəzgah rəssamlığının yaranmasında, bədii məktəb kimi formalaşmasında əvəzsiz rol oynadı. Xalq rəssamı, dövlət mükafatı laureatı, professor Böyük Mirzəzadə. Onun mənalı həyat yolu, rəssamlıq sənətinə sədaqəti cavan rəssamlarımız üçün ibrətli nümunədir.